vəqf mədəniyyətini yavaş-yavaş gətirməliyik. Yəni, bu hərəkatın tam mərkəzinə. Mütləq qaydada, baxın, məsələn, Türkiyənin nə qədər gözəl örnəkləri var. Tarix boyu vəqflər olub, yəni bir fikirlə, bir düşüncə ilə, bir amalla insanlar toplanıblar. Bəlli bir vəsait, o vəsait necə idarə olunub? Kollegial şəkildə. Doğru. 3 nəfər, 5 nəfər seçilib, yəni bu hərəkatda biz bir-birimizə etibar eləmiriksə, biz əgər bir-birimizin, sözü bir-birimizin boğazından keçmirsə, biz hansı uğurdan danışa bilərik? Biz düşməni qoyub birinci özümüzün içərimizdəki bu xırda gərginlikləri aradan qaldırmalıyıq ki, biz böyüyə bilək, biz sözü bir yerə qoyaq, biz bir məqsəd uğrunda birləşəndə daha güc də ola bilək. O fondlar yaradılmalıdır, o təşkilatlar. Biz həmən hərdən, gerçəkdən heyrət eləyirəm, mən düşünürəm ki, Güneyin indi bir yox, iki yox, üç yox, beş yox, Güneyin bu günləri 40 milyonluq millətin bir 100 telekanalı olmalıydı. 100, haranı açsaydın gərək oradan Təbrizin, Urmiyanın, Xoyun Mərənin səsi eşidiləydi. Haranı açaydın gərək oradan bizim milli fəalların sifəti görünəydi, surəti görünəydi. Niyə? Çünki həqiqətən biz bu günləri çox gərgin bir siyasi situasiyadayıq, eyni zamanda bir tarixi fürsətin içərisindədir. Amma bunların hamısı bir maliyyəyə bağlıdır. Bu maliyyələr olmayacaqsa, bizim canımızda millətimiz üçün ayda 1 manat çıxmayacaqsa, 1 dollar çıxmayacaqsa, nə bilim, 100 tümən çıxmayacaqsa, biz onda nədən danışırıq? Bu bilirsiniz, bu təşkilat bundan başlayır. İstədin də belədir, istəmədin də belədir. Siyasi partiyada quranda, bir işin də dalıcan düşəndə, bir qüvvəyə çevrilmək istəyəndə mütləq bunun iqtisadi əsası hazırlanmalıdır. İqtisadi əsas olmadan biz sadəcə bir dostumuzun evində yığışarıq, söhbət eləyərik, bir stəkanda çay içərik, oradan da dalışıb gedərik. O məsələni heç bir halda geniş təbəqə üçün bir əmələ, millətin gələcəyi üçün bir fəaliyyətə, devlət quruculuğu üçün bir işi çevirə bilmərik. Bu aydın bir həqiqətdir. Yığışsın 10 nəfər, 15 nəfər, kollegial şəkildə bugün sədr bu olacaq, sabah o birisi olacaq, yönətim qurulacaq, idarə olacaq, nəzarət olacaq. Bu o qədər sadə bir mexanizmdir ki, bu o qədər primitiv bir mexanizmdir ki, biz bunu dərhal eləməliyik, dərhal hazırlamalıyıq, dərhal bizim telekanallarımızın sayı artmalıdır. Burada Prime var, orada o var, burada bu var. Hər birimiz gündə 2 saat, 3 saat günün məsələsində vaxt sərf eləməli, amma bu nətər olacaq? Bunun efir pulunu vermək lazımdır, bunun eleman pulunu vermək lazımdır, burada operator var, o var, bu var. Bunlar hamısı istər-istəməz maliyyə tələb eləyir. Biz bunları eləməsək, bizim söhbətimiz şüarçılıqdan o yana getməyəcək. Necə ki, biz deyirik ki, dövlət başçısı deyir, amma hökumət işə keçmir. Eyni vəziyyətdə də biz deyəcəyik, o məsələni işə keçirdə bilməyəcəyik. Bax, məsələn, mən, bir yax, Hürmət Əjdər bəylə də söhbətə yəqin buradakı dostlar qulaq asılar. Məsələn, mən dedim ki, yavaş-yavaş bütün türk dünyasının əlifbası, biz bilirik ki, latın qrafikasıdır. Biz Kuzey Azərbaycan olaraq, o zaman Türkiyə ilə birləşdik, o zaman bu proses bizdə sürətlə getdi ki, biz Kirildən, Rusun əlifbasına imtina elədik, Türkiyə ilə o fikir birliyini yaratmaq üçün Latına keçdik, o Latınla biz Türkiyə ilə daha sürətli çoğlaşa bildik və fikir platformasında bütövləşdik. İndi Güneyli qardaşımla mən niyə ayrı əlifbada yazmalıyam, niyə ayrı düşünməliyəm, niyə ayrı cür ifadə etməliyəm yazıda? Ola bilər, ədəbi dil hələ aydındır ki, orada formalaşmayıb, qramatikası keçirmir. Yəni, bu məsələ hələ təbii ki, bir qədər ibtidai səviyyədə qalıb. Qoy olsun, amma biz bacardığımız kimi yaza-yaza bunu təkmilləşdirmə, bunun qramatikasını dilimizdə, yazımızda oturuşdura-oturuşdura gəlib paralara çıxmalıyıq. Bunu etməliyik, biz 21-ci əsri insanıyıq, biz həqiqətən bu millətin dərin bir kültürü var. Bunu biz qarşımıza məqsəd qoysaq, mən sizə deyirəm ki, bir ildən sonra heç kim Fars əlifbasına yazmayacaq. Bütün milli fikir daşıyıcıları istər-istəməz, bütün sosial şəbəkələrdə keçəcəklər Latına. Onda bizi Ankara'da oxuyacaq, onda bizi Özbək qardaşımız da oxuyacaq, onda bizi bütün hallarda Qazaq qardaşımız da oxuyacaq, onda biz həqiqətən deyəcəyik ki, hə, bax, biz böyük bir türk ailəsinin içərisində öz yerimizi, mövqeyimizi ortaya qoymuşuq. İndi biz Farsın bizə sırıdığı o düşüncə platformasında orada oturmuşuq, orada fəaliyyət göstəririk. O çərçivələri mənə elə gəlir ki, sındıraq dağıdaq, təzliklə özdə.